Amerikalı galmaqallı repçi Cardi B yenidən diqqətləri öz üzərinə çəkməyi bacarıb. Big Az ölkə aza istinadən bildirir ki, ötən gün həyat yoldaşı Offset'i dəstəkləmək üçün Paris'də dəfilədə iştirak edib. O, burada iştirak etmək üçün maraqlı geyimi ilə diqqətləri öz üzərinə çəkməyi bacarıb. Belə ki, Cardi B alt paltarının üzərindən şəffaf parçadan libas geyinib. Bundan başqa onun üzünə taxdığı maska ekstravagant görünüşünü tamamlayıb. Havanın soyuq olması belə müğənninin bu cür libas geyməsinə mane ola bilməyib. Lakin repçinin soyuqdan əsməsi də diqqətlərdən yayınmayıb.